Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Respublika üzrə pensiyaların noyabrın 15-də tam ödənilərək yekunlaşdırılması nəzərdə tutulub. Bu barədə redaktor Azad Dövlət Sosial Müdafiə Fondundan məlumat verilib. Həmin gün güzəştli şərtlərlə pensiya hüququna malik şəxslərin də pensiyaları ödəniləcək.